Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. İranın Bakı səfirliyinin qarşısında aksiya foto. Bugün bir qrup şəxs İranın Azərbaycandakı səfirliyinin qarşısında piket keçirib. Axaraz reportu istinadən xəbər verir ki, aksiya iştirakçıları İranda baş verən hadisələrlə bağlı etirazlarını bildiriliblər. İştirakçılar Cənubi Azərbaycana azadlıq, Molla rejimi rədd olsun, Fars rejimi rədd olsun, ölüm olsun İrana, diktator rədd olsun, Molla rejimi qətliamı dayanda, azadlıq, ədalət, milli hökumət kimi şüarlar səsləndiriblər. Səfirliyin qarşısında aksiya iştirakçılarının bəyanatı səsləndirilib. Bəyanat səfirliyə təqdim edilib. Aksiya insidentsiz başa çatıb. Erdoğanla Paşinyan Praqada görüşə bilər. Türkiye Prezidenti Recep Tayyip Erdoğan'la Ermənistan'ın Başnaziri Nikol Paşinyan arasında görüş keçirilebilir. Report haber verir ki, bunu Ermənistan Başnazirinin mavini Türkiye-Ermənistan normalaşma prosesinde resmi İrəvanın nümayəndə heyetinin rehberi Ruben Rubenyan Azadlıq Radyosunun Ermeni dilinde redaksiyasına müsahibəsində deyib. Müxbir soruşub ki, Erdoğan ve Paşinyan bir neçə gün sonra Çex Respublikasının paytaxtında keçiriləcək sammit çərçivəsində görüşə bilərlərmir. Xüsusi nümayəndə buna cavab olaraq söyləyib ki, belə bir görüş mümkündür. O qeyd edib ki, Türkiyə-Ermənistan münasibətlərinin normallaşması prosesinə həsr olunan görüş keçirilə bilər və rəsmi İrəvanın bununla bağlı mövqeyində dəyişiklik yoxdur. Ruhinyan bildirib ki, Türkiyənin Ermənistanla münasibətlərin normallaşması üzrə xüsusi nümayəndəsi Serdar Kılıçla sonuncu dəfə iyulda görüşüblər. Onun sözlərinə görə həmin danışıqlarda iki ölkə arasında sərhədlərin açılması, avi yüklərin daşınması üçün birbaşa imkanların yaradılması kimi məsələlərə dair razılıq əldə edilibmiş. Rubenyan xüsusi nümayəndələrin növbəti görüşünün sentyabrın 14-də keçirilməsini nəzərdə tutulduğunu, lakin Azərbaycan və Ermənistan sərhədində sentyabrın 12-13-də baş verən gərginliyə görə təxirə salındığını söyləyib. Onun sözlərinə görə növbəti görüşün tarixi hələ məlum deyil. Kolarov sirləri açdı. Nikol Əliyevə bu vədi verdi. Ermənipərəst mövqeyi ilə tanınan Rusiyanın tanınmış Regnum Analitik saytının baş redaktoru Modest Kalerov Ermənistan Başnaziri Nikol Paşinyanın 2022-ci il sentyabr ayında Azərbaycan lideri İlham Əliyevə dediyi sözləri ictimaiyyətə açıqlayıb. Axar Az xəbər verir ki, Kalerov 2020-ci ildə Moskvanın vasitəçiliyi ilə üç tərəfli bəyanat qəbul olunandan sonra Paşinyanın müəyyən tələblər irəli sürdüyünü bildirib. Amma bu ilin 6 sentyabrında Zəngəzur məsələsi ilə bağlı Paşinyan Əliyevə dedi ki, geriyə çəkilin və mən Azərbaycan tərəfinin bütün tələblərini qəbul etməyə hazır olacağam. Ən əsası isə Nikol dedi ki, Bakı irəliləməsə, o artıq heç bir tələb irəli sürmədən lazımi sənədlərə qol çəkəcək deyə Kolarov qeyd edib. Xatırladaq ki, ənənəvi erməni yalanına əl atan Paşinyan bu vədinin üzərindən cəmi 6 gün sonra Azərbaycan sərhədində təxribat törədərək hərbçilərimizin şəhid olmasına səbəb oldu. Bunun nəticəsində isə Azərbaycan ordusu 12-13 sentyabr tarixlərində cavab zərbəsi ilə düşmənin strateji hərbi hədəflərini və canlı qüvvəsini tamamilə məhv etdi. Kürçink, Ermənistan sərhədlərin delimitasiya və demarkasiyasını pozmağa çalışır. Ermənistan Azərbaycanla sərhədin delimitasiyası və demarkasiyasını pozmağa çalışır. Konkret Az xəbər verir ki, bu barədə Rusiyalı politoloq Milli Müdafiə Jurnalının baş redaktoru İqor Kürçinki Telegram kanalda yazıb. O, Paşinyanın Azərbaycanla sərhədə beynəlxalq müşahidəçilər yerləşdirmək barədə fikrini şərh edib. Ermənistan Azərbaycanla sərhədin delimitasiyası və demarkasiyasını pozmağa çalışır. Bugün sadəcə olaraq təmas xətti var və İrəvan beynəlxalq müşahidəçiləri cəlb etməklə mövcud status-konu, yəni Azərbaycan ərazisinin bir sıra hissələrinin Ermənistan tərəfindən davam edən işğalını davam etdirmək istəyir deyə politoloq bildirir. Xatırladaq ki, Paşinyan Ermənistan-Azərbaycan sərhədində beynəlxalq müşahidəçilər yerləşdirməyi təklif edib. Türkiyədən şov, Kipre silah və qüvvə göndərəcəyi. Kipr türklərini qorumaq üçün adaya daha çox silah və qüvvələr göndərəcəyi. Axar Az xəbər verir ki, bu sözləri Türkiyə Xarici İşlər Naziri Mövlud Çavuşoğlu deyib. Qarşımızda dünya dayansa da Kipr Egey Şərqi aralıqda haqq və hüququmuzu qorumağa davam edəcəyi. Bu məsələdə qətiyyətliyib. ABŞ Yunan kəsiminə silah embargosunu ləğv etdi. Güyə çirkli pullara qarşı mübarizə müstəvisində əməkdaşlıq edirlər. Silahdan əlavə başqa bir şey verə bilməzdiniz. Pul verin ehtiyacları var. Biz də Kipr türklərini qorumaq üçün oraya daha çox qüvvə göndərəcəyi və silah ehtiyaclarını qarşılayacağıq. Diplomatiyanın bütün imkanlarından istifadə edirik. Bəzən diplomatiya tükənir və əməli fəaliyyətə keçirik. Ondan sonra da onları təkrar masaya dəvət edib, bu dəfə oyunu biz qururuq. Gücü yerində, zamanında və balanslı istifadə etmək önəmlidir deyə Xarici İşlər Nazirliyi rəhbəri bildirib. Praqada münaqişəyə son. Əgər Ermənistan bu sazişi imzalayarsa,
Sülh sazişi imzalanacaqsa, onun bir tərəfi Ermənistandırsa, digər tərəfi Türkiyə ilə Azərbaycandır. Bu sözleri Yeni Sabah az açıqlamasında Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin Xarici Siyasət Şöbəsinin müdiri Cavid Vəliyev deyib. Xatırladaq ki, bir sıra erməni nəşirləri iddia ediblər ki, Ermənistanın baş naziri Nikol Paşinyan oktyabrın 6-sında Çexiyanın paytaxtı Praqada keçirilməsi planlaşdırılan ayının qeyri-rəsmi sammitinə sülh müqaviləsinin ilkin variantını aparacaq. Mövzunu şərh edən Vəliyev bununla bağlı bildirib ki, Azərbaycanın 5 bəndlik təklifi var. Eyni zamanda Ermənistanın Türkiyə ilə sərhədləri bağlıdır və bu dövlət Azərbaycanla müharibə şəraitindədir. Əgər Ermənistan bu sazişi imzalayarsa, düşdüyü vəziyyətdən çıxmış olur. Düşünmürəm ki, Nikol Paşinyan belə bir müsbət addım atsın. Çünki müsbət addımı ata biləcəyi bir şəxs şərti sərhəddə problem yaratmaz, gərginliyi artırmaz və ya Fransaya səfər edib orada Azərbaycana qarşı çıxışlar etməz, habelə beynəlxalq güclərin yerləşdirilməsini istəməz, Hindistandan 250 milyon dollarlıq silah satın almaz. Bu məsələlərin həlli çox sadədir və Azərbaycanla Türkiyə bu məsələdə konstruktiv bir mövqe göstərir. Silahlanmağa və gərginliyi artırmağa ehtiyac yoxdur. Praqada hər hansı bir sazişin imzalanması real görünmür deyə müsahibimiz fikirlərini yekunlaşdırır. İrəvanın məkilli planı, Nikolun NATO-nu bölgəyə gətirməsi məsələsi. Əvvəla onu qeyd edim ki, 44 günlük vətən müharibəsindən sonra Ermənistanın yenidən dirçəlməsi mümkünsüzdür. Sadəcə olaraq onu dirçəltmək istəyirlər. İrəvan da həmişəki kimi öz korporativ maraqlarına uyğun olaraq elə fikirləşir ki, bu dəfə də bir neçə stulda oturmaqla bundan yararlana biləcək. Buradan İrana yaltaqlanır, o tərəfdən Rusiyaya gah təzyiq göstərir, gah da yaltaqlanmağa çalışır. Digər tərəfdən Fransaya meyil etməyə Parisin tapşırıqlarını bu və ya digər formada yerinə yetirmək istəyir. Eyni zamanda İrəvan Vaşinqtonun da maraqlarını təmin etməyə cəhdlər göstərir. Bu isə mümkünsüzdür. Ona görə ki, Ermənistanın baş naziri Nikol Paşinyanda çox kombinasiyalı peşəkar oyun qurmaq üçün bu qədər ağıl yoxdur. Bunu publiki az açıqlamasında politoloq Cümşüd Nuriyev deyib. Ermənistanla Azərbaycan arasındakı son gərginliyə və onun pərdə arxası məqamlarına toxunan politoloqun fikrincə hazırda Ermənistanın maddi-texniki, iqtisadi imkanları da olduqca məhduddur. Buna görə də İrəvan bir neçə dövlətin marağını regionda təmin edə bilməyəcək. Eyni zamanda regionda marağı olan bu ölkələr bir-birinə rəqib dövlətlərdir. Hərəsinin öz marağı var. Buna görə də onların bir araya gələrək hansısa yolla Ermənistanı dirçəltmək və Azərbaycana qarşı kökləmək cəhdləri bir qədər utopik məsələdir. Digər tərəfdən Ermənistan qeyri-sabit dövlətdir və adətən öz korporativ maraqlarına xidmət göstərir. Ona rəhbərlik edən şəxs də siyasətdən xəbərsiz qeyri-peşəkar fiqurdur. Adam kukla kimi hansı tərəfə əyirlərsə, o istiqamətə də əyilir. Yəni Paşinyan bankastankadır. Bizim dildə belələrinə hacıyatmaz deyirlər. Nikol Paşinyanın NATO-nu bölgəyə gətirməsi məsələsi də baş tutacaq məsələ deyil. Çünki burada təhlükəsizlik məsələləri adətən qruplaşdırılır. Bunlar da bir neçə qrupa ayrılır. Dövlətlərin milli təhlükəsizliyi, kollektiv təhlükəsizliyi və qlobal təhlükəsizliyi məsələləri NATO kollektiv təhlükəsizliyi məsələləri ilə bağlı məsuliyyət daşıyır. Ermənistan həm də kitimin üzvüdür. Bu baxımdan Ermənistanın NATO-nu bölgəyə gətirmə imkanları sıfıra bərabərdir. ABŞ-ın burada başqa maraqları var. Bundan əvvəl Birləşmiş Ştatlar Ukraynanı Rusiyanın qarşısına atdı və hazırda ABŞ Avropa İttifaqı ilə Rusiyanı çökdürməkdədir. Siyasətdə bu merang effekti deyilən bir anlayış var. Təxminən yanvar-fevral aylarında bir çox qərb dövlətləri ilə Rusiyanın maraqları üst-üstə düşəcək. O zaman Kərəmi ağlamaq tutacaq. Həmin vaxt ABŞ üçün çox ciddi problemlər yaranacaq.